Bu ilin yanvar ayının 20-sində Mingəçevir şəhər sakini Ziyad Mirzəyevin odlu silahdan açılmış atəş nəticəsində xəsarət alaraq xəstəxanaya daxil olması faktı ilə bağlı Mingəçevir şəhər prokurorluğunda cinayət işi başlanılıb, müvafiq ekspertizalar təyin olunub. Eləcə də iş üzrə digər zəruri istintaq əməliyyat tədbirləri həyata keçirilib. Daha iki nəfər saxlanılıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə aparılmış istintaqla qeyd edilən tarixdə saat 18 radələrində Mingəçevir şəhər sakini Elsəvər Quliyevin qohumu Firdovsi Qasımov ilə birlikdə sonuncunun idarə etdiyi Hyundai Sonata markalı avtomobili ilə əvvəllər aralarında baş vermiş münaqişə ilə əlaqədar Ziyad Mirzəyevdən qisas almaq məqsədi ilə sonuncunun sərnişini olduğu VAZ-2107 markalı avtomobilin qarşısını kəsərək avtomobildən düşüb üzərində gəzdirdiyi odlu silahdan iki dəfə atəş açaraq onu yaralamasına, Ziyad Mirzəyev avtomobildən düşüb qaçarkən Elsəvər Quliyevin ona doğru üçüncü dəfə atəş açmasına, lakin yaranmış səsküylə bağlı ətrafa xeyli adamın toplaşması səbəbindən cinayətkar niyyətini tam başa çatdıra bilmədən gəldiyi avtomobillə hadisə yerindən uzaqlaşmasına əsaslı şübhələr müəyyən edilib. Həmçinin təxirəsalınmaz istintaq əməliyyat tədbirləri ilə Elsəvər Quliyevlə qabaqçadan əlbir olan və Ziyad Mirzəyevi izləyərək onun yeri barədə Elsəvər Quliyevə məlumat verən digər qohumu Ülvi İsmayılovun hadisə zamanı odlu silahdan açılan atəş nəticəsində yaralanan və hadisə yerindən qaçan Ziyad Mirzəyevi öldürmək məqsədi ilə üzərində gəzdirdiyi baltanı götürüb onu təqib etməsinə, Ziyad Mirzəyevin yaşayış binasının arasında gözdən itməsi və yaranmış əlverişsiz şəraitlə əlaqədar öz cinayətkar niyyətini başa çatdıra bilmədən hadisə yerindən uzaqlaşmasına şübhələr üçün əsaslar müəyyən edilib. Bundan başqa istintaqla Elsəvər Quliyev və Ülvi İsmayılovun qabaqcadan əlbir olaraq törətmiş olduqları xüsusilə ağır cinayətin qohumları Nahid Həsənov və Firdovsi Qasımov tərəfindən bilərəkdən gizlədilməsinə əsaslı şübhələr müəyyən edilib. Elsəvər Quliyev və Ülvi İsmayılova Cinayət Məcəlləsinin 29.120.1-ci bir qrup şəxs, qabaqcadan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən adam öldürməyə cəhd maddəsi ilə ittiham elan edilərək barilərində məhkəmənin qərarı ilə həbs, Firdovsi Qasımov və Nahid Həsənov isə Cinayət Məcəlləsinin 307.3-cü qabaqcadan vəd etmədən xüsusilə ağır cinayəti gizlətmə maddəsi ilə ittiham elan edilərək barələrində polisin nəzarəti altına vermə qətimkan tədbiri seçilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.